Saatlıda canavarlar kəndə hücum edib. Nəticədə 14 baş heyvan tələf olub, 8 baş isə yaralı hala düşüb. Hadisə səhər saatlarında Qaranuru kənd sakini İlham İşrəliyevə məxsus təsərrüfatda qeydə alınıb. O, səhər saatlarında tövləyə baxarkən heyvanların yaralı və ölü vəziyyətdə olduğunu görüb. Baytar tərəfindən yaralı heyvanlara quduzluq əleyhinə vaksin vurulub, ərazi dezinfeksiya edilib. Qeyd edək ki, bu kənddə baş verən ilk hadisə olmayıb, canavarlar ötən il Qaranuru kəndinin daha bir sakininin 7 baş qoyununu da tələf eləmişdi. Sabah-sabah saat 7-yə 20 dəqiqə işləmiş durmuşam, heyvanların hamısı salamat idi. Namazımı qılıb qeyb yatmışam, tezdən 8-ə işləmiş durdum, gəlin görmüşüm, hadisə baş verib. 11 baş ölüb, 8 baş yaralı, 3 baş taparım. Yəni çöldə uşaqlardan görən olub 3-4 gün bundan qabaq canavarı. Öncə sürü şəklində görməyib, amma görüblər.